Paşinyan, Qarabağdan niyə qaçdınız? Bugün Ermənistanın baş naziri Nikol Paşinyan İrəvan metrosunda olarkən Qarabağdan köçdüyünü iddia edən bir qadınla mübahisə edib. Axar az xəbər verir ki, qadın onu ermənilərin Qarabağdan köçməsinin qarşısını almamaqda ittiham edib. Paşinyan isə qadına belə cavab verib. Biz sizin Qarabağda yaşamağınız üçün hər şeyi etdik və 2023-cü ildə məni insanların Qarabağdan Ermənistana getməməsi üçün sərhədləri bağlamaqda günahlandıran siz idiniz. İndi isə buraya gəlib deyirsiniz, geri qayıtmaq istəyirdik. Biz Ermənistan vətəndaşlarının milyardlarla vergisini sizlərə xərclədik ki, orada qala biləsiniz. Bəs niyə qalmadınız? Ermənistanın xəritəsi haqqında bu qədər ikrahla danışmayın. Siz, qaçanlar, mənim Qarabağı təslim etdiyimi deməyə çalışmayın. Ermənistan bu xəbərlə çalxalanır. Ulqariginə niyə qadağa qoyuldu? Ermənilərin katolikosu Ulqariginin Gürcüstana səfərinə icazə verilməməsi narazılıq yaradıb. Global Info az xəbər verir ki, bu barədə keçmiş Ermənistan Xarici İşlər Naziri Vardan Oskanyan sosial media hesabında paylaşım edib. O, sözü gedən qərarı bütün Ermənistan xalqının ləyaqətinə təhqir və rüsvayçılıq adlandırıb. Katolikos sadəcə bir fərd deyil, o, xalqımızın mənəvi liderliyini təcəssüm etdirir. Bu çətin anda qardaş kilsənin yanında dayanmağı qadağan etmək, əsrlər boyu davam edən inanca, ənənəyə və erməni və gürcü xalqları və kilsələri arasındakı təbii və dərin əlaqəyə qəsdən zərbə vurmaqdır. Bu addım hakimiyyətin xırda və təhlükəli uzaqgörənliyini ortaya qoyur, deyə o bildirib. Sabiq nazirin fikrincə, Qariginə qoyulan qadağa dövləti, qurumları məhv edən, cəmiyyəti parçalayan və ölkəni zəiflədən hərəkətlər zəncirinin daha bir halqasıdır. Taleyimiz bizsiz həll olunur. Öz nüfuzuna əhəmiyyət verməyən, belə bir hökuməti olan bir ölkəni necə ciddiyə ala bilərik? 7 iyun yaxınlaşır. Qəzəbin məsuliyyət tələbinə çevrilməli olduğu an gəlir. Bu utanc verici qərar yüzlərlə başqa qərarla yanaşı, vətəndaşların bu hökumətin devrilməsinin lehinə qətiyyətlə səs verməsi üçün daha bir səbəb olacaq. Qeyd edək ki, Ulqarigin Gürcüstanın katolikos patriarxı İlyanın dəfn mərasimində iştirakı üçün dəvət alıb. Lakin Tbilisiyə getmək üçün göndərilən müraciət tələbi rədd edilib. Xatırladaq ki, fevral ayında Ulqarigin barəsində Massatsotn yeparxiyasının keçmiş rəhbəri Gevorg Saroyanın dini rütbədən məhrum edilməsi ilə bağlı cinayət işi başlanıb. Bu iş çərçivəsində onun ölkədən çıxışına qadağa qoyulub.